Rusiyanın Ryazan vilayətində az yaşlı baxdığı serialdakı kadri təkrar edərək ölüb. MKR.ru xəbər verir ki, 8 yaşlı oğlan ailəsiylə komediya serialı izləyib. Kadrlarda bir nəfərin zarafatla kəndiri boynuna keçirərək intihar etməsi əks olunub. Bunu izləyən az yaşlı həyətdəki qaraja gedərək eyni hərəkəti təkrarlayıb. Evdəkilər bundan xəbər tutanda artıq gec olub.